qadın bədbəxt hadisənin qurbanı olub. Hadisə bugün səhər saat 6 radələrində rayonun Qarabaldır kəndində qeydə alınıb. Kənd sakini 57 yaşlı Çimnaz Qafarova işə getmək üçün evdən çıxıb və yaxınlıqda olan iş yerinə çatmamış qırılaraq yerə düşən 10.000 kilovatlıq elektrik naqilinə toxunub. O hadisə yerində keçinib. Yaxınlıqda olan qonşular yanan qadının köməyinə gəlsələr də onu xilas edə bilməyiblər. Səhər öz həyatımdə işləyirdim. Səs eşitdim ki, ay mama öldü. Ay mama öldü. Keçdim kanalın özündəki, baxam ki, yönlə hadisədir o tərəfdə. Onu gördüm ki, cəmaat yığılıbdır. Keçdim, göyüm ocaq yanır elə. Yaxınlaşanda ki, saat hadisi 6-15 dəqiqə qalmış radələrində olmuş. Ki, qonşum da orada cəryan xət üstündə, ayağının üstündə alışıbdır, yanır. Heç kimdə cəmaat orada bir 20-30 nəfər adam var, kömək eləyə bilmir. Qeyd edək ki, qadının ölümünə səbəb olan yüksək gərginlikli elektrik naqili hadisədən sonra məsul qurumun əməkdaşları tərəfindən dirəyə bağlanaraq bərp edilib. Hazırda faktla bağlı Oğuz rayon prokurorluğunda araşdırma aparılır. Jalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Oğuz.